Mən Məmmədov Rafiq, Ağsuray Murallı kənd sakini. 98-ci ildən indiyə qədər mexanizator işləyirəm. Hal-hazırda özümün Niva SK1 kombaynım var. Tam biçinə hazıram. Öz rayonumda, qıraq rayonlarında biçin işlərində köməkliyimi göstərirəm. Aran yerlərində biçimimizi yekunlaşdırandan sonra dağlıq ərazilərdə də biçinlərə köməkliyə edirik. Hər il mən gedib dağlarda öz şəxsi kombaynımdan biçinlər aparıram. Mənim əsas fermerlərdən arzum, istəyim odur ki, növbəli şəkildə biçinə aparmağına bizə kömək eləsinlər. Peşəkar mexanizator kimi söz verirəm, öz peşəmi sevə-sevə davam etdirəcəm, xalqıma xidmət eləyəcəm.